Çoxalma antogenez mövzusunda 74-cü test sualının izahına baxaraq, hansılar çiçəkli bitkilərin dişiciyində baş verə bilər? Mitoz götürərik. Çünki ana hüceyrələrin yaranması mitoz yola baş verir. Meyoz götürərik. Çünki ana hüceyrədən makrosporun yaranması meyoz yola baş verir. Tozcuq borusunun əmələ gəlməsi götürərik. Çünki tozcuq borusu adında tozcuq sözü olmağına baxmayaraq demişik ki, dişi bitkidə əmələ gəlir. Dişi bitkinin içərisində əmələ gəlir ki, onun içərisi ilə nüvələr, spermlər hərəkət etsin. Və həmçinin də mayalanma, təbii ki, bilirik ki, rüşeym hissəsində mayalanma gedir ki, bu da dişi bitkidədir. 75-ci test sualında hansılar çiçəkli bitkinin erkəkçiyində gedir? Mitoz götürərik. Bu zamanda ana hüceyrələrin yaranması üçün. Ana hüceyrədə mikrosporların meyoz yolla götürərik. Tozcuq borusunu götürmərik, çünki dişi bitkidədir. Mayalanmanı götürmərik, çünki dişi bitkidədir. 74-cü sualda variantı demədik, D bəndi. Burada isə variantımız A bəndi olacaq.